işsizlikdən sığorta sistemi bu gün Avropa ölkələrində, dünyanın aparıcı ölkələrində tətbiq olunan əsas sığorta sistemlərindən biridir. Və bu sistemin Azərbaycanda oturuşması vacib idi, vaxtı gəlib çatmışdı, zəruri idi. Və cənab prezident bunu tələb kimi qarşımıza qoydu. Biz işdən sığorta haqqında qanun layihəsini hazırladıq. Müvafiq orqanlarla razılaşdırdıq, təqdim etdik. Cənab prezident bunu Milli Məclisə göndərdi. Milli Məclis tərəfindən baxıldı, müzakirə aparıldı və qəbul olundu. Və yanvar ayının 1-dən işdən sığorta haqqında qanun Azərbaycanda fəaliyyətə başladı. Deməli, bu sistemin fəaliyyətə başlaması mənim düşüncəmə görə bir çox məsələlərin həllində bizə kömək etməlidir. Bunlardan ən birincisi, qeyri-formal məşğulluğun azalması məsələsidir. Yəni, artıq biz yalnız o şəxslərə işsizlikdən sığorta ödəniş edəcəyik ki, onların müəyyən müddət ərzində bu sistemə sığorta ödənişləri olmuş olsun. Sığorta haqqı ödəmələri olsun, daha doğrusu. Bu gün bildiyiniz kimi, mövcud qanunvericiliyə görə, işsizlikdən sığorta haqqında qanuna görə, işləyən insanlar öz əmək haqqlarından 0,5%, onların işə götürənləri isə əmək haqqı fondunun 0,5% qədər, toplam 1%, işsizlikdən sığorta fonduna vəsait ödənir hər ay. Və mövcud həmin o qanuna görə 3 ildən 5 ilə qədər stajı olanlara, 5 ildən 8 ilə qədər stajı olanlara, 8 ildən yuxarı stajı olanlara müxtəlif faiz dərəcələri ilə sığorta ödənişləri ediləcək sonuncu 24 ayın əmək haqqısına uyğun olaraq. 6 ay ərzində onlar həmin orta aylıq əmək haqqının müəyyən faiz qədər sığorta ödənişləri alacaqlar. Əgər 6 ay ərzində iş tapmazlarsa, onda növbəti 3 ayda minimum qədər alacaqlar. Əgər onların öhdəsində az yaşlı uşaqları varsa, o zaman həmin o sığorta ödənişlərinin üzərinə o uşaqların sayına görə də müəyyən faizlər əlavə olunacaq. Bu, bugün dünyada mövcud olan sığorta sistemlərinin, işçilər sığorta sistemlərinin adekvat bir sistemdir. Azərbaycan fəaliyyət göstərəcək və bu ona gətirib çıxaracaq ki, toplanan vəsait sığorta ödənişləri şəklində insanlarımıza ödəniləcək vəsaitin məbləğini, sığorta ödənişləri məbləğini, əvvəlki illərdəki işsizlik müavinəti məbləğinə nisbətən bir neçə dəfə artırsın. Əgər biz, belə deyək, açıq danışaq, 2017-ci ilə qədər, 2016-cı ilə qədər daha doğrusu, çox cüzi bir rəqəm ödənirdi, 6-8 milyon manat ilə ərzində. Sonrakı illər bir müəyyən qədər biz bunu artırdıq, 17-18 milyon çatırdı, bunun hamısı dövlət büdcəsindən ödənirdi. Dövlət büdcəsinə vericilərdən toplanan vəsaitdən bir hissəsi götürülürdü və işsizlik müavinəti adı altında qeydiyyata düşmüş işsiz hüququ, işsiz olmaq hüququ qazanmış şəxslərə verilirdi. Amma indi bu vəsaitlər artıq dövlət büdcəsindən gəlməyəcək, işsizlikdən sığorta haqları şəklində, işsizlikdən sığorta fonduna toplanacaq və həmin fondda toplanacaq vəsaitin böyük bir qismi də mənim düşüncəmə görə bu il gərək ki, o 50 milyonun üzərindədir. 50 milyon manatın üzərindədir və bu vəsait də sığorta ödənişləri şəklində həmin o işini itirmiş insanlara bayaq dediyim qaydada sığorta ödəniş şəklində veriləcək. Yəni, bu nə deməkdir? Bu, hər bir insana hüququn tanınması deməkdir. Əgər siz əmək müqaviləsi bağlamısınızsa, onu bizim əmək müqavilələrinin elektron qeydiyyatı bazasına qeydiyyatdan keçirtmişsinizsə və sizin işə götürəniniz hər ay sizin əmək haqqınızdan 0,5% çıxırsa, özü də əmək haqqı fonundan 0,5% işçidən sığorta fonuna vəsait ödəyirsə, bu sizin artıq işinizi itirdiyiniz halda işsizdən sığorta almaq hüququnuzu ortaya qoymaq deməkdir. Və beləliklə sizin artıq hüququnuz var, bu hüququ gedib tələb edirsiniz. Amma bayaqdan bu işsizdən müavinət alın. Müavinət hüququ biraz sığorta hüququ deyil. Sığorta hüququ sənin öz verdiyin vəsaiti geri tələb eləməkdir. Məsələn, adicə bir evi sığortalayanda yanğından tutaq ki, sığortalanırsa, ev yanırsa, gedib tələb edib sığorta şirkətindən sığorta haqqını alırsınız. Çünki vaxtında onun sığortalaması üçün haqq ödəmişsiniz ona. Eyni şəkildə də sığorta sistemidir, işinizdən sığorta sistemi. Siz öz iş yerinizi sığortalamısınız və iş yerinizi itirəcəyiniz təqdirdə, ixtisar üzündən, ya müəssisənin bağlanması üzündən, o halda siz gedib həmin sığorta fondundan özünüz üçün sığorta pulunuzu alacaqsınız. Yəni, bu, böyük bir hüquqdur. Biz artıq, belə deyək, yardımlardan hüquq sisteminə keçirir. Çünki işsizlik müavinəti almaq üçün birincisi, işi itirməyiniz lazım idi və ondan keçən müəyyən müddət ərzində siz müraciət edib bizim məşğulluq mərkəzlərinə işsiz statusu almalıydınız. İşsiz statusu da almamışdan öncə məşğulluq mərkəzləri isə öz ixtisasınız üzrə ən azı iki iş yeri təklif eləməli idilər. Əgər bu iki iş yeri yox idisə, onda siz işsiz kimi qeydiyyata götürəndən sonra sizin işsizlik müavinəti almaq hüququnuz ortaya çıxırdı. Fikir versiniz, işi itirdiyinizdən sonraki 6 ay içərisində.
Yəni gərək işiniz onu itirəydiniz, ondan sonra 6 ay içərisində gəlib həmin iş məşğulluq mərkəzinə müraciət edəydiniz və məşğulluq mərkəzi də sizə ən azı 2 ixtisasına uyğun iş yeri təklif edə bilmirdisə, o halda məcbur olub sizi işsiz kimi qeydiyyata alırdı. Onda işsizlik müavinətini sizə verməyə başlayırdı. Və hər ayda siz gəlib burada qeydiyyatdan keçməli idiniz ki, mən bir ayda axtardım, iş tapa bilmədim. Ondan sonra növbət ayı müavinəti verilməli idi. İndi isə bu belə deyilsə, tamam sistem dəyişir. 1 yanvar 2018-ci ildən qanun qüvvəyə mindi və qanun işləməyə başladı. Mən bir şeyə qeyd eləmək istəyirəm. Hökumət belə bir qərar qəbul elədi ki, 2017-ci ildə təyin olunmuş işsizlik müavinətləri vardı. Məsələn, tutaq dekabrda təyin olunmuşdu 6 ay müddətinə. Onların da dekabr ayında ödəmişdi 5 ay qalmışdı. Bu 5 ay onların ödəməsi gedəcək. Yəni həmin indi toplanan vəsaitlər hesabına gedəcək. Sonra artıq o köhnə sistemdən artıq heç bir element qalmayacaq, tam təzə sistem tam işləməyə keçəcək. Yəni hökumət olaraq biz köhnə sistemdə təyin olmuş işsizlik müavinətlərinin ödənişini dayandırmamışıq. Hansılar ki bu ilə keçib, onların da ödənişi davam edir.